Son günlər Kontakt Ton Mağazalar Şəbəkəsinin fəaliyyəti ilə bağlı kütləvi informasiya vasitələrində Şəhid Adilov Şirəli İlhamoğlunun ailəsinə məxsus yataq dəstinin ödənişlərinin edilməməsi səbəbiylə şirkət tərəfindən zorla geri götürüldüyü barədə məlumatlar yayılıb. Bununla bağlı keçirilən mətbuat konfransında şirkət rəsmiləri bildirdilər ki, bu mağazalar şəbəkəsinə qarşı hazırlanmış qarayaxma kampaniyasıdır. İki ailə arasında məişət zəminində olan narazılıqdan və şəhid ailələrinin həssaslığından istifadə edərək, Kontakt.com mağazalar şəbəkəsinin fəaliyyətinə kölgə salmaq, işgüzar nüfuzunu ləkələmək və cəmiyyətdə şaşqınlıq yaratmağa yönəldilmiş qərəzli kampaniyadır. Mağazalar şəbəkəsinin ictimaiyyətlə əlaqələr üzrə meneceri Vəfa Rüstəmova bildirdi ki, şəhid və qazi ailələrinin, qazilərin və şəhidlərin Kontakt.com-a olan borcu qeyd şərtsiz bağlanır. İndiyənə qədər 279 ailənin 193.307 manat borcu bağışlanılmışdı. Ümumilikdə bu kredit borcundan söhbət gedir. Borc bağışlanıb, üstəlik də məhsullar ünvanda saxlanılıb. Yəni, bu boyda bütün yəni, bu prosesi həyata keçirən, borcları silən şirkət heç bir halda, heç bir halda bir çarpayının, şəhidin, iyinin, ətrinin qaldığı bir çarpayını ünvandan götürə bilməz. Kontaktomuz sanki israrla şəhid ailələrinə bu həssas mövzuda maddi maraqlarını yəni güdən bir şirkət kimi qələmə verilir. Şəhidin atasının da Kontaktoma bir məhsul üzrə yəni ki ödənişləri var idi, kredit məhsulu var idi adına. Həmin şəxs də eyni müvafiq sənədləri qeyd şərtsiz təqdim etdikdən sonra onun da borcları tamamilə sıfırlanmışdı. Kontakt.com-un hüquq departamentinin rəhbəri Vurğun Quliyev bildirdi ki, bu məsələdə ciddi hüquq pozuntusu var. Həmin şəxslərin məsuliyyətə cəlb olunması üçün bu və ya digər şəkildə istənilən addımları, yəni qanunla məlumuş addımları atmağa hazırıq, atırıq, bundan sonra davam edəcək. Start verilib artıq və dövlət orqanlarına lazımi sübutlar, sənədlər təqdim olunacaq. İnanırıq ki də dövlət orqanları tərəfindən layiqli qiymət veriləcək. Burada maraq yenə deyirik. Kontaktom barəsində ləkə yaxıldı məsələsindən qabaq bütün hamımızın xalq olaraq, millət olaraq həssas yanaşdığımız şəxslər və təbəqələrə qarşı olunan, qərəzli şəkildə olunan addımların qarşısını almaqdır. Şirkət rəsmiləri bildirdilər ki, bu kimi hallar cəmiyyətdə bu və ya digər dərəcədə müxtəlif şirkət və ya şəxslərə qarşı qara piyar əməliyyatıdır. Gələcəkdə də bu kimi hallarla bağlı hər hansı şərh verilmədən birbaşa hüquq mühafizə orqanlarına müraciət ediləcək.